Salam əziz dostlar və dəyərli izləyicilər. Ümid edirəm ki, yaxşısınız. Axşamınız xeyir olsun. Və bu videonu çəkmək özümə borc bildim. Çünki həqiqətən az sayda deyil, çox sayda tələbə bu mövzuyla bağlı mənə müəyyən mesajlar yazırdı. Və qərar aldım ki, bir video şəklində salım və sizlərə təqdim edim. Ümumiyyətlə, mənim danışıqlığı inkişaf etdirməklə bağlı bir çox metodikalarım var. Əlbəttə ki, bunları istifadə edib xeyrini görən çox tələbə var. Yəni, deməzdim ki, azdır, daha çoxdur. Çünki mənə gələn mesajları mən paylaşıram və bunu şahidi olursunuz. Və bugün də qərar aldım ki, bunu çəkim. Hətta özümə borc bildim çəkməyə. Çünki mən özüm də vaxtilə belə bir problemlərlə özləşmişəm və onun məntiqini tapana qədər əziyyət çəkmişəm. Ümumiyyətlə, bizim ən böyük problemimiz nəyisə öyrənəndə onun məntiqinə varmırıq. Yəni, bilim bir şeyin məntiqinə varmaz. Ümumiyyətlə, dil psixolojidir. Əgər siz psixoloji olaraq beynə yerləşsəz ki, dil sizin üçün çox rahatdır, bu cümlə əslində çox şablon cümlədir. Gəl ki, mən dedim ki, rahatdır. Rahat deməklə iş olur. Xeyr, siz onu beynə yeritməlisiniz. Dildə deyirsiniz, amma beynə yeritmirsiniz. Beynə yeritdikdə dil çox rahat şəkildə inkişaf edir. Və bəzi metodikalardan mən sizə verəcəm. Deməli, birinci məsələ dil əzələsi deyilən bir şeydir. Ümumiyyətlə, mən bunu rolu dildə belə izah edəcəm ki, dil əzələsi nədir? Mən həmişə tələbələrə deyirəm ki, məsələn, bir şəkli verəmsə təsvirləməyə, onu 10 dəfə, 15 dəfə dayanmadan deyin. O ki, ağız, dil özü yorulsun. Yəni, artıq özü dil açıb sizə deyilsin ki, stopla. Yəni, belə bir vəziyyətə gətirmək lazımdır. Yəni, buna deyirlər vərdiş metodikası. Yəni, vərdiş nədir? Və üstə gəl dil əzələsini asmaq. Məsələn, biz bir həftə idmana gedəndə bizim bədənimiz ağrıyır. Çünki əzələrimiz təzə-təzə açılır. Dil əzələsi deyiləndə bir şey var. Yəni, fikir verin, xarici müəllimlər videolarında müəyyən qədər video olaraq onlara göstərirlər ki, məsələn, dil bu formatı almalıdır və s. və s. Biz ona diqqət etməsək də bunlar çox vacib bir məsələdir. Və dil əzələsini asdıqda, necə deyim, danışığı inkişaf etdirmək yavaş-yavaş rahatlaşır. Və bundan sonra sizin metodikalarınız işə keçir. Və dil əzələsini necə açmaq olar? Bir çox metodikalar var. Ümumiyyətlə, hamısının videosunu paylaşmışam. Təsvir metodikasıdır, video tərcümə metodikasıdır və s. və s. Amma mənim sizə verəcəyim ən gözəl bir metodika var. Kölgə listeningi deyirlər də ona. Yəqin ki, bilirsiniz. Amma kölgə listeningi biraz başqa cür formatda deyəcəm sizə. Yəni, dil əzələsini açmaq istəyirsinizsə və sürətləndirmək istəyirsinizsə, mənim sizə verəcəyim belə bir şey var. Əlbəttə ki, siz aşağı level-də sizə məsləhət eləmirəm. Bir səviyyə, iki səviyyə artandan sonra onu etmək çox rahatdır. Məsələn, siz deyək ki, müəyyən bir səviyyədəsiniz və başlayırsınız dili inkişaf elətdirməyə, artıq sürətli danışmağa və dili daha da açmağa. Bunun üçün mənim sizə məsləhətim, alt yazını qoşursunuz və videonun sürətini artırırsınız. Bilirsiniz necədir? Beyin sürətli olaraq inkişaf eləməyə bacarmalıdır. Yəni, siz beyni sürətli olaraq inkişaf etdirməlisiniz. Və bunu necə edəcəksiniz? 5 dəqiqə müddətində alt yazını qoşub sürəti artırırsınız. Bir deyin, 1.5 eləyirsiniz. Və orada alt yazı gedəki də həmin şəxsən eyni qaydada dayanmadan danışırsınız. Düzdür, siz onu üzündən oxuyursunuz. Amma 5 dəqiqəni 5 dəfə, 6 dəfə, hətta 10 dəfə təkrarlayın. 1 saat, saat yarım vaxtınızı alsın. Amma bir müddət sonra bu metodika sizə o qədər kömək edəcək ki, özünüzə böyük bir inkişaf görəcəksiniz. Yəni, artıq dil vərdiş edir, beyin sürətli işləyir, təcili olaraq siz danışmağa vadar edir və s. və s. Və bunlardan əvvələ gəl, siz bunu etmək istəmirsinizsə və hər iki dilinizi tam açmaq istəyirsinizsə, təsvir metodikasına baxın, paraqraf yazıları danışmağa baxın, kiçik mətinlər öyrənib danışa bilərsiniz, ən azından dili alışdırmaq üçün. Kiçik mövzular var, gündəlik danışıq tipli mövzular var, müəyyən mövzular var. 80, 70, 50, 15 mövzuya bölünür və onları bölüşdürüb danışa bilərsiniz. Həmçinin öyrəndiyiniz videoları öz-özünüzə danışa bilərsiniz. Deyəcək ki, mənim şablondur. Əslində, təsvir metodikası şablon deyil, video tərcümə metodikası da şablon deyil. Çünki bunların ümumiyyətlə, ölkə daxilində mən tələbələrdən soruşuram, istifadə edən çox az tələbə var. Şəxsən, mənim tələbələrim çox sağ, mən bunu istifadə etdirəm, çünki xeyrim var və görürlər də. Və müxtəlif o gündəlik mövzular var, 10-15 mövzu. 10-15 mövzunu çalışın, sözlərinin ifadələrini öyrənin və onlarla bağlı suallar hazırlaşın. Bir mövzunu bir dəfə danışdınız. İkinci, üçüncü, dördüncü, beşinci etapda danışanda baxacaqsınız ki, artıq siz mövzunu, necə deyim, əzbər formatda danışdırsınız. Yəni, beyin artıq onu qəbul edir və vərdiş edirsiniz, dil açılır. Çalışın ki, dil əzələsini açın. Mənim burada demək istədiyim budur. Əslində, dil əzələsi açılandan sonra dili inkişaf etdirmək çox rahatdır. Və çalışın ki, öyrəndiyiniz sahənin əsas məntiqini tutun. Yəni, dil nədir, danışıq nədir, məntiqini tutun. Danışmaqdır, bəli. Danışığın əsas kökündə nədir? Dil əzələsi açmalıdır. Məsələn, inkişaf etdirəndə, məsələn, dinləməni inkişaf etdirəndə, hə, dinlə açacaq. Siz dinləməni inkişaf etdirmək üçün 5-6 metodikadan istifadə eləməlisiniz ki, necə deyim, qulağımız ona vərdiş eləsin. Həmçinin də biz oxuyanda təkcə oxumağı dili yox, həmçinin də göz yaddaşımızı inkişaf etdirməli. Yəni, çalışın ki, bir şey edəndə bir çox
necə deyim, hissələri inkişaf elətdirin. Dil əzərəsində təkcə dil inkişaf eləmir. Dil əzərəsində çalışın, dinləməniz inkişaf edir. Çünki siz görüb danışırsınız. Danışıq inkişaf edir, yazı inkişaf edir, hər şey inkişaf edir. Yəni ona görə də çalışın ki, bu verdiyim metodikanı edin. İnanıram ki, bir müddət sonra sizdən müsbət feedbacklar ala biləcəm. Çox sağ olun.